Məsələn, cavanın arzuları var. Hamının arzusu var. Mən bunu keçmişdə də demişəm. Deyir ki, oğlum, bütün arzularına çatasan. Yalan bir duadır. Çaşdırırsan övladı. İndi görəcəksiniz, Həzrət Əli deyir ki, bəzi arzularına çatacaqsan, bəzilərinə yox. Reallığı denən. Denən, bu dünya sənin bütün arzularına cavab vermək yeri deyil. Bu əvvəldən reallığı bilsin. Bütün arzularına çatasan demə. Denən, bəzilərinə çatacaqsan, bəzilərinə yox. Bu dini dəyər deyil ki, Allahdan, Peyğəmbərdən də şu yox, qaydadır, həyatın qaydasıdır. Kafir də ağıllı olsa bunu bilir. Elə deyim, həyat belədir. Həzrət Əli Aleyhisselam sadiqanə danışır, dürüst olduğu kimi reallıqları çatdırır. Bəziləri eləmir. Məsələn, gənclərdə bir maksimalizm var. Razısınız. Gənc nəsə böyük şeylərə can atır, hər şeyi əldə eləmək istəyir. Bundan sui-istifadə edən adamlar var, bəzən tərbiyədə neyinir? Başlayır, gör ki, gənci böyük şeylər maraqlandırır. Başlayır gənci dünyaya çəkmək üçün. Dünya kiçikdir axı. Gənclə dünya arasında bir tərs mütənasiblik olmalı. Başlayır dünyanı böyütməyə. Və müasir dünya gəncləri belə ovlayır.